Növbədənkənar parlament seçkilərində bəzi dairələrdə exit polun nəticələri məlum olub. Nəticələrə görə bu şəxslər Rauf Arifoğlu, Erkin Qədirli, Hicran Hüseynova, Tahir Mirkişili, Hacıyev Emin, Oktay Əsədov, Aydın Mirzəzadə, Əli Hüseynli, Fəzail Ağamalı, Sabir Rüstəmxanlı, Nigar Arpadarayi, İlman Nəsirov, Hadır Rəcəbli, Cavanşir Paşazadə, Ziyafət Əskərov, İqbal Məmmədov, Razi Nurullayev, Çingiz Qənizadə qələbə qazanıb. Exit polda adı qalib kimi hallanan bütün şəxslərin adı Milli Şura sədri Cəmil Əsəndinin yaydığı siyahı ilə tam olaraq eynidir. Qeyd edək ki, Milli Şura sədri Cəmil Əsəndi seçkilərin keçirilməsinə 12 gün qalmış parlamentdə təmsil olunacaq 125 deputatın ad və dairələri barədə məlumat paylaşmışdı. Milli Şura sədri həmçinin bildirmişdi ki, Exit Poll keçirən ABŞ şirkətinin Azərbaycan iqtidarı ilə gizli əlaqələri var.